İtalyan, bütün dillərdə oxuyursunuz. Mikrofonu ötürün zəhmət olun. Bütün dillərdə oxuyursunuz. Və bütün bu dilləri bilə-bilə necə bir dil kursu açıb fəaliyyət göstərmişsiniz? Vallahi qoy deyim. Mən həmişə demişim, hacılar. Ay mənim əzi qardaşlarım. Ay mənim əzi qardaşım Eşad. Mən həci deyirəm ama. Yox. İnşallah mənə də qardaşım. Onlara həci dedim, mən Eşad dedim. Hə, Eşad qardaşım. Mehman deyir ki, sən həci deyirsən, Eşadsan. İnşallah oldu hacıda, nə olar ki? Bur, bəli. Həci, mən bunu dəfələrlə demişəm. Molla getsin minbərdə mövzəsin eləsin dini mövzu. Siyasətçi getsin siyasətin eləsin. Qarışmasın başqa işlərə yəni. Müğənni də getsin, öz müğənniliyini eləsin. Axırda mənlə qutarın da, sən də get aparıcılığı belə aktörlüğü. Sən də öz aparıcılığı, maşallah, sənin bu aparıcılığı var, heyranam mən, ay mənim əz qardaş. Rütbəli dil xoş, şov biznesdə belə bir insan peydi olub, Zavid Məllim, Zavad Məllim. Aaa, Cavad müəllim həmin insanı tanıyır. Dilxor yəni, dilnaxı. Dili xordur. Nəsə dedi Cavad müəllim? Dedim ki, onun başına daş düşməsin, yazıqdır. Niyə? Mənə belə məlumat çatıb ki, o mənim bir məşhur mahnımı götürüb nəsə eləyib, amma xəbərim yoxdur. İndi biləcəyim ki, nə eləyib? Cavad Rəcəbov necə sənətkardır? Qardaşım, yaxşı sual verdim. Mən sənə bir söz deyim, Ponçik müəllim. Cavad Rəcəbov 55 yaşında bu sənətə gəlib, amma oğlu Cavid 5 yaşında. Deməli, Cavid sənətkardır. Özlə, bu Cavad Rəcəbovun bir mahnısı var. Bıdı-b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 ıd
mətanət bacı, bu insanda o qədər enerji var, Ponçik müəllim. Qulaq asıda mənə? Qulaq asıda mənə. Bu insanda o qədər enerji var ki, bir gün mən bunu qonaq dəvət elədim evimə, Bakıya. Durdu Lənkərandan, ayaqla gəldi. Yəni, o bu sənətin manyakıdır. Mithun Çakla Bortiyə zəng vurub deyib ki, gəl sən də səhnədə rəqs elə, mən də görək səhnədə kim tez yorulacaq. Mübarək olsun, mübarək olsun, bada bada mübarək olsun, zərafasız köyümüz, uzun ömürlü olsun. Ne güzel bir toy bu satın sedası, koy çalınsın konakların havası. Ne güzel bir toy bu satın sedası, koy çalınsın konakların havası. Yazıdı bu toy, dünyada en güzel arzıdı bu toy. Parla ömrümüzün yazıdı bu toy, dünyada en güzel arzıdı bu toy. Bada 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 mübarek, bada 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 mübarek, bada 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 mübarek, bada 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 mübarek.
Şansız şovumuz Erşad'ın verişi uzun ömürlü olsun. Eşk olsun. Zabidi de almış yakından üreyden.